tar ifaçısını dəvət eləyək. İqbal Məmmədzadə. Buyurun, İqbal. Mən qəbul komissiyasının sədri idim. Bu da 10-cu sinifi qurtarmışdı, gəlmişdi, imtahan verirdi. Bu 2 dənə mizrab çalandan sonra mən özüm tarçalanmamışım. Dedim ki, bu uşaq mütləq konservatoriyada oxumalıdır və mən onu qəbul elədim. Sonra konservatoriyanı da bitirdi. Sonra konservatoriyada başladı dərs deməyə. Və indi öz fəaliyyətindədir və mən sizə deyim ki, çox mahir tar ifaçıdır və ümumiyyətlə son illər Azərbaycan milli musiqi alətləri ifaçılığı görünməmiş dərəcədə inkişaf eləyib. Və mən özüm xalçalı alətlərə tar ifaçısı olub, konservatoriyanı bitirmişəm. Və bunlar tarı elə çalırlar, deyirəm, ilahi, tarda belə çalmaq olarmış, mən də bunu bilmirdim. Bunlar fantastik büyünləri, baxın da, saat dünyada, mənim arzum o idi ki, Çinli də tar çalsın, Alman da tar çalsın. Mən istəyirdim buna aparım. Yəni ki, istiqamətim belə idi. Niyə biz gitaranı çalır? Gitar İspan alətidir, bütün dünya gitarı çalır. Niyə tar çalmasınlar? Bu həm mədəniyyətin təbliğatıdır, həm musiqimizin təbliğatıdır və istəyim də bu idi. İndi bacardığım qədər irəliləyiş vardı. İndi düşünürəm ki, bunlar bu işi də davam edəcəklər. Və eləcə də Soltan Əliyevi dəvət etmək istəyirəm. Bizi zərb alətləri ifaçıdır. Çox gözəl insandır və gözəl ifaçıdır. İfa etdiyimiz əsər Azərbaycan xalq mahnısıdır, Qara Tellər. Siz onu çox gözəl bilirsiniz. Amma bu çox fərqli. Mən onu indi yəqin ki, mənə çox danlayacaqlar bəlkə də buna görə, bu əməlimə görə. Qara Tellər şur üstündə yazılmış bəstələnmiş bir mahnıdır və mən onun 2-ci hissəsini şurdan çıxardıb şüşlərə salmışam və inanın ki, çox gözəl musiqi alınır.